Jirinovski keçən il hansısa aylarında tarix qoymuşdu ki, büyük zəlzələlər, büyük ölümlər olacaq keçən il üçün. Mən o zaman da demişdim ki, mən Jirinovskinin kiminsə dediyini proqnozu təkrarlayan biri deyiləm. Amma onlar da doğru proqnoz verənlərdən biridir. Amma olur ki, onlar da proqnozlarda səhv olur. Yəni ki, mən onlara və ya kiməsə proqnoz verən deyiləm. Öz hisslərimi deyən biriyəm. Əziz gözəl dostlarımız, radiasiya dövrü artıq bütün dünya danışmağa başlayıb. Hansı ki, mən onunla paylaşanda illər, bunkerlərdən danışanda mənə gülürdünüz. Bəziləri deyir ki, ha, güldünüz. Mən rayonda deyəndə ki, burada bunker qazmaq lazımdır filan bəzi videolar mənə gülürdünüz, lağa qoyurdunuz. İndi bütün dünya bu barədə danışır. Hətta bəzi Azərbaycan medialarda paylaşır ki, Azərbaycan dövləti də bu barədə düşünürlər ki, gələcəkdə baş verəcək savaşlar olsa, radiasiyadan necə insanlar qorumaq lazımdır, insanlara təlimat vermək barədə də düşünür. Belə şeylər var, qabağımıza çıxır, yəqin hər kəsin. Və bunkerlər tikilmək barədə düşünür. Bu kimi videolar bizim qabağımıza düşür, çıxır. Amma dünyanın çoxlu bir ölkələrdə bu barədə vaxtı ilə tədbirləri görüblər, hazırdılar. İndi biz balaca, təzə yaradılmış bir ölkədir. Təbii ki, Qarabağ problemləri falan başı qarışmışdı. Düşünülməzdi ki, bu hallar olar. Yəqin indi bunu da edəcəklər. O arasına mən qarışa bilmərəm. Mənimki proqnoz verməkdir. Gələcəkdə nətər ki, Xamneyni ölüm adıyla indi öldürdülər, nə bilim, oğlunu gətiriblər. Və oğul da çıxır, bəzi efirlərdə deyir ki, mən özümün seçildiyini efirdən eşitmişəm. Onda belə çıxır ki, generallar Xamneyni İranın büyük bir qabaqda gedən kəsləri öldürdüyü təqdirdə kimdə İranda olan bir güc, İran bu qədər güclü Amerika və dünya güclərin qabağında dayandıran. Yəni sizin düşündüyünüz kimi düşünən biri deyiləm mən. Mən heç vaxt İran və ya büyük hər hansı bir ölkələr bizim gözümüzə gördüyü insanlar istədiyi şəkildə qərar verdiyini düşünmürəm. Bu dəqiqə dünyada gedən proses ölkələrin maraqlar üzərində olduğu kimi göstərsə də, maraq insan azaltmaq, şəhərlərin çökətməsi olduğunu demişdim. Təzə era, təzə din, təzə insanların gətirməsi. Ona görə də bugün hansısa şəhərlərin, dövlətlərin arasında savaşlar, qırğınlar, raketlər düşsə də, bütün dünya bu hala gələcəyini proqnozu mən hər zaman demişdim. Bugünkü gün sağ olsunlar bizim başçılarımıza ki, hal-hazırda bölgədə olan bir çox ölkələrin vurduğu təqdirdə bizim ölkəmiz hal-hazırda stabil qoruya bilirlər. Amma onun o bir gerçək tərəfidir. Odur ki, dünya güclər var. O güclərin qabağında kim dayana bilər? Hansı ki, dünya idarə edən çox böyük güclər. O güclər əgər bir qərar veribsə dünyada insan azalmalıdır, o zaman heç bir ölkə bundan qorumaq mümkün olmayacaq. Sadəcə olaraq müəyyən qədər baş verəcək savaşlardan özünüzü müəyyən vaxta qədər qorumaq şansı var. Əslində raket deyil, savaş deyil ölkədə olmalı olan. Kənar ölkələrində savaş olursa, orada partlayan həmən raketlərin, həmən o ximikatlar hava yolu ilə biz uduruqsa, bizim bədənimizdə raq xəstəlik və başqa xəstəliklərə təkan verilir. Yəni ömrümüz qısalmağına doğru gedib çıxardır deməkdir. Və ona görə də mən hər zaman o radiasiya dediyiniz sırf partladı 2 günə, 3 günə biz öldü deməkdir bir şey deyil yəni. Partlayan raketlər İran savaşından əvvəl qabaq deyən bir adamam, tarixləri ilə danışanamam. Açırsınız, gözləri ilə baxırsınız tarixə, videonun altında var. Hər zaman nələr danışmışam və hər zaman 3-cü Dünya Savaşdan, xəstəliklərdən və təbii fəlakətlərdən danışmış bir adamam. Bizə müəyyən qədər xəstəliklər gətirdi, yenə də o xəstəliklər var. Amma bizə bu xəstəliklər barədə o qədər çox efirlərdə ola bilər ki, demir. Çünki ürək tutulub ölən hansısa virus nəticəsində laxtalanma, qanları, belə şeylər ola bilər. Bir çox şeylər var ki, mən o qədər də açıq şəkildə sizə izah etməkdə əziyyət çəkirəm. Qısa konkret demək istəyirəm ki, xəstəliklərin üstündən bir xət çəkib, halbuki yoxlasa bir çox insan bədəninizdə başqa xəstəliklərə təkan verən viruslar var. Amma biz onu
adi qarşılayırıq. Bizə adi nervi, sıxıntılar, baş ağrılar son zamanlarında çox varsa, bu bədəninizi zəifləşdirən həmən bizim utduğumuz ximikatlar deməkdir. Və ona görə də dərmanların alması, istifadə eləməsi, vitamin kompleksləri çoxaltması lazımdır ki, 4-5 ildən, 6 ildən, 3 ildən, 2 ildən bədəninizdə pis, bəd növlü xəstəliklər baş qaldırmasın. Zaten biz koronavirusdan sonra çoxlu ürək tutub ölən xəstəlikləri, insanları görürük və cavan yaşında sapasağlam insanların həyatdan getdiyinizi şahidik. Biz bu barədə də vaxtilə proqnoz sizə verəndə bir çoxları lağ eləmişdi. İndi həkim hansısa sahəni gözəl oxuyub o sahəni bilir deyə bu o demək deyil ki, o hər bir virusdan baş aça bilir və bu barədə güclü bir adamdır. Kimsə qəşəng biznesmendir, biznes sahəsində uğurlar qazanıb deyə o demək deyil ki, bu şeylər yoxdur. Hər bir sahəsində gözəl bir oxuyan insanlar ola bilər. Hər sahənin gözəl ağıllı kəsələr ola bilər. Amma mənim sahəmə qarışıb mənə ağıl vermək doğru deyil. Çünki mən də öz proqnozlarımla özümüzü sübut edən adamam.